Ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə 100 min nəfər vətəndaşın məşğulluğu təmin edilib. Yeni Sabah az xəbər verir ki, bunu Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiyalarla İş Şöbəsinin müdiri Fazil Talıbov deyib. Onun sözlərinə görə, il ərzində 90 min ictimai iş yeri yaradılıb. Onlardan 38 mini daimi, 50 mini isə 2 aylıq müvəqqəti xarakter daşıdı. Nazirlik rəsmisi bildirib ki, pandemiya dövründə 600 min nəfər bir dəfəlik maddi yardım alıb. Ötən il bu ödəmə 6 dəfə həyata keçirilib. Ümumilikdə bunun üçün 450 milyon manat vəsait xərcləndi.